Leon Center şirkətinin rəhbəri Ramil Aslanov. Bizim məqsədimiz, mənim bu günləri yenə də məqsədim odur ki, cənab prezident dediyi kimi harda, hansı məmur, hansı saxtakarlıqlara əl atırsa, o barədə biz danışaq. Hamınızı salamlayıram, təşəkkür edirəm. Bu günləri bir daha həmişə olduğu kimi buradan müraciət edəcəm cənab prezidentə. Cənab prezident, sizin iqtisadi siyasəti dəstəkləyirəm. Siz dediklərinizin hər bir cümləni yerinə yetiririk. Siz həmişə çıxışlarınızda deyirsiniz ki, sahibkarlara dəstək olmaq lazımdır, sahibkarlara kömək lazımdır. Amma bu günləri cənab prezident Dövlət Gömrük Komitəsinin Əməliyyat və İstintaq İdarəsinin qabaqçısından mən buradan çıxış edirəm. Niyə görə? Ramil Aslanov, Leon Center şirkətinin rəhbəri. Bu günləri onu bildirmək istəyirəm ki, cənab prezident, sizin hər bir verdiyiniz, bir daha deyirəm, hər bir verdiyiniz qərarlarda, sərəncamlarda yüngüllük, asanlıq, siz özünüz deyirsiniz ki, mən xalqın xidmətçisiyəm. Cənab prezident, siz bunu deyirsiniz, amma bunu bu məmurlar arasında eşitmək olmur. Bunu məmurlar heç biri icra eləmirlər. Ancaq prinsip eləyirlər. Niyə? Çünki Bakı Baş Gömrük İdarəsinin rəisi Elmir Ramazanovun bu günləri sübutunu yetirəcəm ki, onun prinsipi, şəxsi prinsipi nəticəsində Dövlət Gömrük Komitəsinin Əməliyyat və İstintaq İdarəsi yenə də prinsip eləyir. Niyə? Buradan müraciət edirəm Güloğlan müəllimə. Güloğlan müəllim, siz yaxşı insansınız. Siz 90-cı illərdən bu sistemin, şəxsən bu sistemin, gömrük sisteminin içində işləyən bir insanlardan birisiniz. Güloğlan müəllim, nə tər ola bilər ki, siz həmişə ədalətlə yaxınlaşmısınız hər bir işə. Sizin haqqınızda bizi eşidirik, yaxşı sədalarınız yaxşı gəlir. Amma Güloğlan müəllim belə çıxır ki, Elmir Ramazanovun istəkləri, Elmir Ramazanovun dünənləri gələn bir şəxsin 90 il, 90-cı illərdən burada işləyən bir insan öz işini görə bilmir. Mən başa düşürəm ki, təzyiq forması var. Necə ki mənə təzyiq var, elə də necə ki təzyiq forması var mənə, elə də yəqin ki bunlara təzyiq forması var. Şahin müəllimin qəbulunda olduğum Şahin müəllim, Şahin müəllim dedi ki, razılaşdı, baxdı, dinlədi. Və mən Şahin müəllimə bildirdim. Cənab prezident, çox maraqlı bir fakt var. Nətər olur ki, bu gömrük komitəsinin digər subyektlərində mənim heç kimdən problemim yoxdur. Nətər olur ki, vergi xidmətindən problemimiz yoxdur. Digər idarələrlə bizim problemimiz yoxdur. Bu necə olur axı? Yəni bu özü prinsipi göstərir. Bu özü göstərir ki, bu günləri mənə qarşı burada prinsip gedir. Bu günləri mənə qarşı ədavət var. Amma niyə görə məmur niyə ədavət eləməlidir? Nətər olur ki, qanunsuz yollarla, prosessual pozuntularla əldə olunmuş sənədlərlə mənə təzyiq edirlər, cənab prezident. Deyirəm ki, qardaş sənədi göstərin. 3 ay keçmiş məni çağırırlar, sənəd göstərirlər. Sənədi əllərində belə-belə eləyirlər. Sənədin içinə baxmağa imkan vermirlər. Hələ mən sənədin demək olar ki, neçə sənəd idi orada? Burada hamısını qeyd eləmişəm mən. Bəyannamələrlə hamısını qeyd eləmişəm. 1, 2, 5 dənə bəyannamədir. 5 dənə bəyannamə üzrə güya Çindən bunlar sənəd götürüblər. Hansı yolla götürüblər bilinmir. Heç tərcüməsi yox idi. Tərcüməsinin möhrü yox idi orada. Tərcüməçinin adı yox idi orada. Hansı tərcüməçi bunu tərcümə eləyib, professional eləyib, eləməyibdi. Yaxşı da bu sənədləri göstərirlər mənə. Vallahi billahi. Hər sənəddə 15-20 dənə prosessual, yəni pozuntular görürəm. Mal mənim adıma gəlməyib, şirkətin adına gəlməyib. Malın çəkisində problem var. Malın ədədlər saylarında problem var. Yəni əgər bu mənə necə məxsus ola bilər? Necə bu adlana bilər? Mənim şirkətimin Leon Center'ın heç L hərfi yoxdur orada birinci hərfi. Nətər ola bilər? Ona görə də buradan müraciət edirəm cənab prezident sizə. Xahiş edirəm. Mən telegram göndərmişdim 2 gün bundan öncə, dünənləri, bu günlərdə telegram göndərmişəm. Mən xahiş edirəm, baş nazir məni qəbul eləsin, Əli müəllim. Mən xahiş edirəm, cənab prokuror məni qəbul eləsin, Kamran müəllim. Siz işinizi bilən adamsınız. Siz cənab prezidentin siyasətini dəstəkləyən adamsınız. Kamran müəllim, mən sizdən xahiş edirəm, məni qəbul eləyin. Düzdür, mənə zəng gəlmişdi. Məni qəbul eləyəcəklər, sağ olsunlar. Prokurorluq reaksiya verib, buradan təşəkkürümü bildirirəm mən. Həqiqətən. Amma Kamran müəllim, axı bu prosessual pozuntularla əldə olunmuş sənədlər cinayət prosessualda qeyd olunub ki, qanunsuz yollarla, prosessual pozuntularla əldə olunmuş sənədlər sübut əhəmiyyət kəsb eləmir. Nətər olur ki, İstintaq idarəsi mənə deyir ki, bu sübut əhəmiyyət kəsb edir. Nətər olur ki, mənim şirkətimin Leon Center heç L hərfi yoxdur bunun başında. Heç ixracatçı yoxdur orada. Kim göndərib, hardan göndəribdi? Yaxşı göstərir mənə ki, Sənin Ningbodan çıxıb, məndə isə daşıyıcı Azərbaycan Dəmir Yollarıdır. Rəsmən ora pul keçirtmişik. Onda deməli Azərbaycan Dəmir Yolları mənlə saxtakarlığa girib. Onda deməli Qazaxıstan mənlə saxtakarlığa girib. Axı belə bir şey ola bilməz. Cənab prezident, sizdən xahiş edirəm. Bu günləri Elmin Ramazanov, fakt bir dənə də göstərəcəm. Elmin Ramazanov protokolla götürüb müraciət edibdi Əməliyyat İstintaq İdarəsinə ki, 97.665 manat güya mənim yayınmam var. Nətər olur ki, ay Elmin Ramazanov, 97 mini sən necə buraxmısan çölə? 223 manata görə bu günləri İqtisad Məhkəməsində Miminat xanımdadır. Hakim. Nətər olur 223 manata görə mənim malımı 15 gün orada saxlamışsan, 25 gün burada saxlamısan. Hələ mən məhkəmələrdə sürünürəm. Və cənab prezident, buradan maraqlı bir faktor var. 15 dənə il ərzində mal gətirmişəm. 15 dənə mal gətirmişəm. Qardaş, 5 dənəsi istintaqda, 5 dənəsi məhkəmədə, 5 dənəsi gömrük komitəsində, 5 dənəsi Bakı Baş Gömrük İdarəsində. Mən nəyi satım? Necə vergini ödəyim? Nətər ödəyim? Qardaş, mən nətər yola verim mənim bu əməkdaşlıq eləyim şirkətlərlə? Axı bu belə olmur. Nə oldu elə bir dənə mən çıxdım. Elmin Ramazanovun himayə elədiyi şirkətlər gündə 15 dənə konteyner mal gətirirlər hər gün. Mən ildə 15 dənə gətirmişəm. Ey qardaş, məndən nə istəyirsən Elmin Ramazanov? Cənab prezident, kimsə buna bir baxıb bir səs eləyəcək. Axı belə də olmaz. Hər şeydən siz maraqlanmalısınız. Siz keçən gün məhkəmə prosesi oldu. Bu prosesdə də siz demək olar ki, Bəli, məhkəmə prosesində bir cavan xanım gəlmişdi. Gömrük komitəsinin işçilərindən kimsə gəlmişdi. Mən başa düşürəm, gəlmişdi. Yəni gəldilər, hə, elə bir aidiyyəti olmayan bir şeylər danışdı. Sağ olsun hakim, Bəhlul müəllim, təşəkkürümü bildirəm buradan. Sözümü kəsməyə imkan vermədi. Həqiqətən sübutları elədim ki, nətər bildiriş vermisiniz. Ha, burada da bildirirəm. Bildiriş veriblər. Bildirişdə göstərir 16-cı maddə, göstərir 6-cı üsul. Deyirəm, başıma dönün, bu bildiriş əsassızdır da. Mən bunu iddiamda göstərmişəm ki, əsassızdır. Hakim də baxır bunlara, deyirəm, yaxşı, sən qiyməti təyin edə bilmirsən, üsullar var da. Bu üsullar ardıcıl gəlməlidir. Eyni maldan 28 gün qabaq mən gətirmişəm. Bəs onda niyə baxmırsınız? Mən nə sənədləri göstərirəm, cənab prezident? Mən hansı sənədləri göstərirəm? Həmin sənədləri götürüb qoyurlar qırağa. Deyirlər ki, bunu qoy qırağa, gəl keç buna. Ha, elə şey olur. Bəs buna kimsə baxmalıdır. Ona görə də ümidim yenə də prokurorluqadır. Kamran müəllim, xahiş edirəm, məni qəbul eləyin. Kamran müəllim, xahiş edirəm, tapşırıq verin, məni qəbul eləsinlər. Mən öz sübutlarımı normal qaydada gətirim, qoyum. Bu nətər yəni axı mənim sübutlarım, əsaslarım var. İkincisi də ki bir şey var burada. Çox böyük bir faktor var. Xahiş edirəm dinləyin. Mən faktor götürürəm. Elmin Ramazanov bütün bura göndərdiyi bu bəyannamələrlə əlaqədar mənə bildiriş veribdi. Malın baxışından sonra. Qardaş, bildiriş vermisən mənə. Nətər olur ki, bir sənəd üzrə, vahid bir sənəd üzrə 28 dənə mal var. Bunun içindən 2 dənəsindən məndən narazısan. Bildiriş ikisinə vermisən. Amma mənə deyirsən ki, sənəd gətir, onu gətir. Значит, sən o 2 dənəni müəyyən eləyə bilmirsən. Значит, sən hesablama qaydalarını bilmirsən. Yox, qardaş, belə olmaz axı. İndi hal-hazırda sizin bu Əməliyyat İstintaq Baş İdarəsinə Əməliyyat gəlməyinizin səbəbi nədir? Əməliyyat İstintaq İdarəsi, əməliyyat Malınız saxlanılır. Malım saxlanılmayıb. İş ondadır ki, 97 min mənə deyir, malı buraxmışam, aparmışam, satmışam, qardaş, işimi görmüşəm. Bu deyil 97 min, bu 97 min havadan götürülmüş bir rəqəmdir. Havadan götürülmüş rəqəmlə sən məni Nə tələb edirdi hal-hazırda? heç nə, heç istintaq baxır ki, gətirirəm, göstərirəm ki, qardaş, budur, heç nəyə baxmır. Sənəd qoyuram bura, deyir ki, bu sənədi mən görməmişəm. Deyirəm, qardaş, nətər görməmisən? İdarəsində işinizə Müstəntiq də İlxan müəllimdir. Nə istəyir? Yəni qanunların Biz siz müstəntiqə də keçən dəfə deyirəm ki, cavan bir kadrdır, savadlı oğlandı. Sağ olsun, həqiqətən. Yəni işini hardasa bilir, amma o da təzyiq altında qalıbdır. Onluq da bir şey yoxdur. Elmin Ramazanov oradan deyir ki, qardaş, vermişəm protokolu sənə. Nətər yəni bir bəyannamə deyil, 5 dənə bəyannamədir. Ayrı-ayrı vaxtı gələn bəyannamələrdir. Bu günləri məni buradan dinləyənlər, hüquqşünaslar, vəkillər, prokurorlar, bu nətər ola bilər? Ayrı-ayrı icraatlardır. Bunları sən necə birləşdirə bilərsən? Bunlar heç bir yeri birləşsə də gətirib çıxarda bilmir. Sən havadan götürülmüş sistemdə mənə heç nə bildirilməyib, sən mənim sənədimi götürmüsən ki, ha bu Kitaydan gəl. Hardan gəlib? Gəlibsə mənim adıma niyə gəlməyib qardaş? Deyirəm Leon Center deyinlərdə heç L hərfi yoxdur onun başında. Rabi bəy, Sən nətər bunu? illərdir siz bu problemlərlə üzləşirsiniz. Məqsədləri nədir? 2 ildir, 2 ildir Elvin Ramazan. Çünki bilirsiniz niyə? Digər yerlərdə niyə problem yoxdur? Siz heç görmüsünüz, bax hamınız buradasınız da. Cənab prezident, mənim başqa idarələrlə problemim yoxdur. Bax bu günləri gigiyenik verən təşkilat, Sənədləri istədi, anlaşılmazlıq oldu. Getdik, baxdıq, baxdım ki, bəli, məsəl üçün orada bir var spesifik mallar üçün, kremlər üçün sənəd olubdu. İşçim biraz səhv başa düşürdü. Getdim, bəli, getdim sənədləri verdim, göstərdim, qəbul elədilər. Allah razı olsun. Dedilər ki, bəli, 3 gün ərzində ödəniş eləyəcəksiniz. Biz sizin gigiyenik sertifikatınızı verəcəyik. Eləcə də digər vergi olsun, eləcə də olsun digər ithal ixrac idarəsi olsun. Gedirsən insanla otururlar, danışırlar, dərdini bilirlər. Hətta səhvimiz olanda bizə bildirirlər ki, eybi yoxdur. Başa düşdük, cüzi bir səhvdir. Nəsə sənədin anlaşılmazlığıdır, sənəd yoxdur. Zəhmət olmasa 3 gün ərzində sənədi təqdim eləyin. Adama şərait yaradırlar. Nətər olur Elmir Ramazanov, sən büdcə 90, mənim 97, bu 97 min göstərsən. Hələ bu 97 mini boyun alsaq da, düz üstü bir dəqiqə. 97 min hələ biz desək yaxşı da 97. Bu 97 mindən asılıdır büdcə. Nə oldu? Mən elə sürünə-sürünə qalmışam. Maraqlısı odur ki, bir dənə məmurlardan biri Yoxsa mühafizə olunan kargolar? Bəli, həmin kargolara 15 dənə mal gəlir hər gün. Onların sənədində heç bir problem yoxdur. Onların heç bir problemi yoxdur qardaş. 5 malı bir gündə necə çıxardırlar? Sayılmamış, baxılmamış, yoxlanılmamış. Bəs ona görə deyirəm ki, ona görə mən prokurorluğa da müraciət eləmişəm. 23 dənə məktub göndərmişəm bura fevral ayından bura. Sayla əlimdədir. Nətər olur bu sənədlərə baxmırlar. Bir dənə saxta sənədlə üstünə gəlir. Sənədlər cavab gəlmişlər rəsmi olaraq. Yox, 23 dənə sənəddən heç nə gəlməyib. Xeyr. Neçə müddətdir? Fevral ayından, 2024-ün fevral ayından düz Ərizə və müraciətlərə baxılması haqqında Respublika qanununa müvafiq olaraq nə heç kim heç nə baxmır qardaşım. Bu günləri məktub vermişəm. Şahin müəllim özü qəbul elədi. Qəbulda dedim ki, Şahin müəllim, bir dənə konteynerim var 401 401 bəyannamənin nömrəsi yadımdan çıxır. 401 neçədir axırı. Həmin bəyannamədə qardaşım 17 min pulum bankda, zalogda ki, mən məhkəməyə çıxıram. Yerdə qalan hardasa konteynerin yarısının mallarını götürüb saxlayıb Elmir Ramazanın otaqlarında. Vermirlər. Qardaş mən nəyi satım? Nəyi satım da? Mən soruşuram ki, nəyi satım? Deyirəm, verin. Rəşad müəllim var bunların komitədə. Düzdür, sağ olsunlar. Hərdən kömək edirlər, hərdən də onun diktəsi ilə gedirlər Elmir Ramazanov. Qardaş deyir ki, biz onu deyir, baxmalıyıq məhkəmə görək bunu buraxacaq yoxsa yox. Dünənləri məhkəmədə Bəhlul müəllim təşəkkürümü bildirirəm. Məhkəmədə o barədə danışıldı. Onların əməkdaşı idi, mən hüquqşünasdır. Bəzi vaxtda hüquqşünas gəlir, bəzi vaxtda bu metodikin işçiləridir. Bunlar adlarını hüquqşünas qoyurlar. Vallahi başa düşmürsən ki, kimdir. Gəlmişdi, özü Bəhlul müəllim tapşırıq verdi məhkəmədə ki, bizim üçün o sübut əhəmiyyət kəsb eləmir. Burada başqa məsələ, burada bildirişə uyğun biz baxırıq ki, siz cəmaatın malını verin, getsin satsın. Nətər olur ki, bütün idarələr bizə dəstək durur. Nətər olur ki, hansı qapıya gedirsən, hamısı baxırlar, ayrışdırırlar. Amma burada gəlib çatanda bunlar başmırlar. Eyni zamanda yenə də cənab prezident, bir daha sizə müraciət edib buradan demək istəyirəm ki, yenə də Cinayət Prosessual Məcəlləsində göstərilib ki, ümumiyyətlə Əməliyyat İstintaq İdarəsinin, Azərbaycan Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq İdarəsinin əsas funksiyası nədir? Bəlkə də bilmirlərsə öz üstünə mən yada salım. Əsas funksiyaları ondan ibarət ki, hər tərəfli tam obyektiv işin araşdırılmasıdır. Yaxud mu burada natamam, necə natamam? Qardaş, mənim sənədlərimə baxmırlar, qırağa qoyurlar. Bir tərəf Elmir Ramazanovun dəstəkləyirlər. Deyirlər ki, yo, o buradadır, o veribdir, ona baxmalıyıq. Onun protokolunu heç kim dala qaytara bilməz. Bir də qeyri-obyektiv. Qeyri-obyektiv də odur ki, qardaş, heç bir ədalətli bir qərar çıxarılmır. Deyirəm, əgər bu günləri qiymət söhbətidirsə, bunlar axı qiyməti təyin edə bilmirlər axı. Bunlar tapa bilmirlər qiyməti. Yadınızdadır, keçən çıxışlarımda da göstərdim ki, orada Elmir Ramazanov özü kimi yığıb yanı yörəsində bir 2-3 nəfər, onları da hamısını tapşırıb ki, bu gəldi, buna təzyiq edin. Ancaq təzyiq edin bu adama. Çünki bu çıxsın getsin buradan. Bu çıxsın getsin. Belə sahibkar bizə lazım deyil. İşini bilən, savadlı, hər bir qanunvericiliyi bilən, savadlı mənə adam lazım deyil. Burada mənə səhv edir. Mütləq şəkildə brokerlərdən asılı vəziyyətdə olmalısınız. Yəni belə Bəli, sən bizim şirkətlərə himayə elədiyimiz şirkətə. Bəs qardaşım, Əməliyyat İstintaq İdarəsi, sən nəyə baxırsan? Nəyə baxırsan Əməliyyat İstintaq İdarəsi? Yenə də mənim həqiqətən mən Güloğlan müəllimlə görüşmüşəm də, məni dəvət edib görüşmüşəm də, mən bir şey deməyəcəm. Güloğlan müəllim həqiqətən çox belə layiqli bir məmurdur. Mən bir söz deməyəcəm. Amma Güloğlan müəllim təzyiq altında qalmısınız. Onda heç olmasa siz müraciət edin yuxarılara ki, qardaşım oradan mənə təzyiq var. Niyə təzyiq olsun? Nətər olur? Prezident aparatının mən gedirəm qəbula. Şahmar müəllim, təşəkkürümü bildirəm buradan. Şahmar müəllim, Allah sizi var eləsin. Şahmar müəllim dinləyir və deyir ki, qardaş biz sizə necə kömək eləyək? Şahmar müəllim deyir ki, necə kömək eləyək sənə? Mən deyirəm, heç cürə kömək eləməyin Şahmar müəllim. Çünki siz deyirsiniz buradan, onlar mənə daha da təzyiqi çoxaldırlar, daha da çoxaldırlar. Mənə sənədlər əlimə gəlib çıxmır. Obyektiv baxılmır, natamam baxılır, bir tərəf baxılır. Ha, bu belə olmaz axı. Cənab prezident, xahiş edirəm, göstəriş verin. Elnur Əliyev, məni qəbul eləyin, Elnur Əliyev. Durmusunuz Elmir Ramazanovun arxasında, yaxşı eləmisiniz. Abi məni qəbul eləyin. Mən xahiş edirəm, Mikail müəllim, məni qəbul eləyin. Siz məni qəbul eləmisiniz dəfələrlə. Həqiqətən ədalətli qərarlar vermisiniz. Mikail müəllim, bir məni dinləyin, bir mənim sənədlərimə baxan olacaq bu ölkədə, yoxsa yox. Mən hansı qapıya getməliyəm? Mənim əlacım ancaq Kamran müəllimədir ki, Kamran müəllim, bu prokurorluğu siz tapşıraq olsunlar. Yenə də deyirəm, minnətdarımı bildirirəm. Bayaqları bura çatandan qabaq mənə zəng gəldi ki, sabah səni qəbul eləyirik. Allah razı olsun, minnətdaram. Mən sənədlərimlə, sübutlarımla sabahlar gedəcəm. Qardaşlar, biz əsəbdən öldük axı. Nə qədər olar bu? Beyləqanda siz Şahin Baronla görüşdünüz. Bəli. Və mediada açıqlamanızı verdiniz. Daha sonra dediniz ki, iş həll olmağa doğru gedir. Bəs sonrakı nəticə nə oldu? Sonrası nəticə isə təzyiq. Yəni, Bəli, cinayət işi ilə hədələmə. Başa düşürəm, gələcəm. Sözümü deyim, gəlirəm. Sadəcə bu əməliyyat sizlərə olasın. Tutaqlar gətirildi, yapılacaq. Aha. Məhdudçilik forumları zəhmət olmasa yasaqda. Problem yoxdur, keçək siz ora. Gəlin keçək. Niyə? Siz gəlin. Problem yox. Gəlin. Gəlin keçək buradan. Sağ olsunlar ki, hələ icazə verirlər ki, buradan çəkiliş edək. Yaxşı. Siz oyuna getməyin, belə İdarə, hə, idarə görsün. Yenə də öyrən. Buyurun. Bu günləri Bakı Baş Gömrük İdarəsinin yanlış qiymət siyasəti var. Yanlış yaxınla, yəni işin yəni yaxınlaşma prizması olmalıdır. Həmin o səhv qiymətinin təyin edilməsi, sahibkara təzyiq olunması nəticəsində bu günləri bahaçılıq, bax həmin bahaçılıqlardır. Süni qiymətlərin artırılması, sahibkarların öz bizneslərini, cənab prezident dediyi kimi qapısını bağlayıb çıxıb getməsi. Onlardan biri də mən olacam bu yaxınlarda, cənab prezident. Elə siz dediyiniz kimi biri də mən olacam. Bəs bunlara kim baxacaq, cənab prezident? Kim bunlara göstəriş verəcək ki, ay qardaş, belə olmaz. Sən dinləməlisən. Sən qanunvericiliyi rəhbər tutmalısan. Sən qanunvericilikdən kənar keçməməlisən. Nətər olur ki, sən mənim sənədlərimi, mənim isbatlarımı sən qəbul eləmirsən. Axı bu mümkün deyil axı. Mənə yaxınlaşırsınız, yerə bir yaxınlaşırsınız aeroportda ya hardasa sərhədi keçirsiniz, sənədi göstərirsiniz pasportda. Pasportda yazılıb ki, filankəs filankəs. Ha, deyir, yox, sən o deyilsən, sən fazilsən, sən filankəssən, üzr istəyirəm. Deyirsən, qardaş, mənəm, nə danışırsan, mənim şəxsiyyətim. Deyir, yox, bu sən deyilsən. Biz elə birini axtarırıq, bu sən. Ha, qardaş, bu mümkün deyil axı. Eləcə də bunların qiymət təyin olunması onunla ibarətdir. Bunlara bir mal gəlib ortaya çıxanda, bunlar deyirlər ki, deməli nə edir? Bunların daxili təlimatı var. Həmin daxili təlimata uyğun olaraq bunlara göstəriş verib ki, hansı hesablama qaydaları, nə tər hesablamalılar, hansı sənədləri götürməlidirlər. Bunlar isə elə heç nə. Şablon təlimatlar üzərə işləyirlər. Onu tətbiq edirlər vətən onu tətbiq edirlər vətəndaşa. Müəllim, onu vətəndaşa tətbiq edirlər. Bunlar bax, onu da bilmirəm də, onu onlar siz yaxşı sual verirsiniz. Amma maraqlı bir dənə də şey var. Mən həmişə çıxışlarımda demişəm. Bunlar nətər yəni hər bir 100 manat qaldırılan 100 manat var. Bunlar gəlirlər ora. Elmir Ramazanov yan yörəsində 2-3 nəfər var. Onlar deyirlər ki, qardaş, bunun qiymətini qaldırmaq lazımdır. 100 manat qaldır, 200 manat qaldır. Axı sən anlamırsan, bax bu günləri gəlin belə götürək. 97 min deyirlər də. Bir dənə faktım var, çox üzr istəyirəm. 97 min manat ödəmək üçün o deməkdir ki, onun ekvivalentinlə 36 faizlə abratla götürsək malın dəyərini 271 min manat eləyir. Qardaş 271 min manat mənim sistemdə heç var. Ha, bir dənə bunu necə hesablamaq asandır. İkinci sinif şagirdə göstərsən ki, qardaş bu 97 min ödəməlidir. Nə qədər bunun malı olmalıdır? Deyəcək 300 min, 271 min. Qardaş 300 minlik heç mənim sistemdə var. Bu sistem vahid bir sistemdir. Bu günləri vergi də onu görür, digər orqanlar da verir, hüquq mühafizə orqanları da baxırlar buna. Axı qardaş bu məlum olmayıb, bu yoxdur axı bunun içində. Sən nətər verə bilərsən? Eyni zamanda əgər məndə 300 minlik artıq mal olmalıdırsa, yəni 665 minlik mən ödəniş eləmişəm. Zaten 300 mindən bunun üstünə gələndə bu eləyir nə qədər müəllim? 1 milyon manat eləyir. 1 milyon manat yarım milyon dollardan çox eləyir. Qardaş yarım milyon dollar məndə var. Ya gəlin baxın da bir dənə buna da. Axı bu belə prostoy gözlə də baxsan bu aydın olacaqdır. Belki kanalların vasitəsilə gedib müraciət eləyək. Açıqlama versinlər. Xanım, mənim sənədimi dinləməyən, məni dinləməyən, mənim taleyim həll olunur, mənim sənədimə baxmayan sizin nəyinizə baxacaq? Ancaq mən buradan sabahı gözləyirəm ki, Kamran müəllim, təşəkkür edirəm, dərhal reaksiya olubdur. Mən sabahları prokurorluqda olacağam, gələcəklər. İnşallah Yəni nə nəticəsi olacaq, o barədə də məlumat verəcəm. Mən inanıram ki, düz olacaq. Mən inanıram ki, indi düz baxacaqlar. Görüş. Sabahları səhər saatlarındadır. Sabah səhər saatlarındadır. Yenə də təşəkkürümü bildirirəm Kamran müəllim, amma yenə də sizin nəzarətiniz altında. Xahiş edirəm bu işə diqqətlə baxılsın, araşdırılsın. Cəzam varsa mən cəzamı çəkəcəm. Cəzam yoxdursa, ax bu ədalətsizlikdir. Mənim sənədlərimə baxıb elə qırağa qoymaqla deyil axı sənindir, sənin deyil bu. Sənədləri çəkək. Burada başqa info məlumatlar var, çox üzr istəyirəm ona görə. Bax bunu çəkə bilərsiniz. Buyur, rəqəmlər deyəndə buyurun. Bax bu bəyannamələr üzrə aşkar olunan səhvlərdir. Həmin müstəntiqlə oturmuşam. Deyirəm qardaş ver, buyurun. Gör neçə dənə səhvlər tapılıbdır. Elə birini göstərəcəm. Göstərir ki, 45 adda maldır onların sənədində. Məndə 30 adda çıxıbdır. 30 adda çıxmaq haqqında deməli 15 dənə inspektorun protokolu var. Elmin Ramazanovun özünün bildirişi var. Deməli biz nəyə inanaq? Bildiriş bizim gözlə faktiki görülən bir sənəddir. Amma o hardan gəlib sənəd? Hansı sənəddir? Kimin sənədidir? Qardaş mənə məxsus deyil. Sizdə 36 deyil, 45 adladım ha. Yer 45 adda oradan göstərir. Çindən olan sənəddə. Məndə isə 30 çıxıb. Bəs Azərbaycan inspektorları Azərbaycanda da 30 lira, Azərbaycandakı inspektorlar onda Mən malım kəsir gəlib. Nə verməliyəm? Artıq mal. Bəs qardaşım, Yoxsa necə? aça bilərlər kameraları. Abşeron logistikada açılıbdı mallar. 3 gün orada ortalıqda qalıbdı. 5 gün orada ortalıqda qalıbdı. Nətər olub ki, bunlar görməyiblər ki, 34, 45-dir bu. Əslində ki, 30 çıxıb ki, təsdiqləyib də. Elmin Ramazanov da 30-a görə bildiriş verib mənə. Əgər bildiriş veribdirsə, 45 çıxıbsa, məhz və Elmir Ramazanovun əməkdaşlarını istintaqa cəlb eləmirlər. Ona görə Olmaz. 30 yazıblar. bəs ona görə deyirəm ki, Güloğlan müəllim də qalıb çaşbaş bir vəziyyətdə nə etsinlər? Onların buraxılmasını siz özünüz götürüb çıxa bilməzsiniz də bunu gömrük işçiləri icazə verməz. Bəli. Veriblər mənə sənəd ki, 30 dənədir. Mən də ödəmişəm dövlətin vergisini, çıxmışam. 30 adı adda mal adında buraxıblarsa sizi, demək cinayətə törədən dövlət qulluğunda olan şəxslərdir. Ona görə deyirəm ki, araşdırma olmalıdır da. Bir dənə Bu qədər mi dayaz gedir ki, bunun dərinliyinə varmır ki, mənim öz əməkdaşlarım bu cinayəti törədirsə, mən sahibkardan nə istəməliyəm? Mən həmişə demişəm, heç nə lazım deyil. Buradan da səslənirəm. Kamran müəllim, buradan səslənirəm. Heç nə yox. Prokurorluq əməkdaşları, digər hüquq mühafizə orqanları əməkdaşları, heç nə demirəm. 15 dəqiqə Bakı gömrüyün qabağında dursaz, necə ki mən girirəm içəri görürəm, bilmirəm, mənim xəssiyyətimdə də mən tuta bilirəm ki, kim nə ilə məşğuldur, kim nə edir. Elmi Ramazanovu da o məqtəyə nəzərdən sərf eləmirəm. Ki axı bu girir, hər şeyi görür, gedir danışır. Ha, danışacam da mən. Niyə danışmayım ki? Cənab prezident əziyyət çəkir. O boyda 30 il 30 ildə əziyyət çəkilən ki, 44 günə qurtarıblar. Sən kimi anladırsan Elmin Ramazanov? Kimi anladırsan ey sən Elmin Ramazanov? Mətbuatı götürüb tökübdü dekabr ayının 23-ü ora ki, açıq qapı elan eləmişəm. Hansı qaç açıq qapıdan sən danışırsan Elmin Ramazanov? Yığmısan jurnalistləri ora ki, mən açıq qapı eləmişəm. Açıq qapı eləyirsən mənlə üzbəüz dur. Çıx de, o günləri çıxış elədiniz. Allah razı olsun. Çıx bura efirə qabağıma, gəl cəmaatın qarşısında göstər ki, qardaş mən nəyə səhvim var? Mən sənə özündən çox səhv göstərim orada. Olmaz axı belə. Mən xahiş edirəm Mikail müəllim məni qəbul eləyin. Mikail müəllim məni qəbul eləyin. Cabbarov xahiş edirəm. Məni qəbul eləyin, mən göstərim. Elnur müəllim məni qəbul eləyin. Telegrammışam. Axı belə olmaz. Məxfilik qorunur. Qardaş başa düşdünmü? Məxfilik qorunursa, onda mənim hüquqlarım da qorunmalıdır. Əməliyyat İntaq İdarəsinin əsas böyük funksiyası ondandır ki, hər bir hüquq mühafizə orqanı vətəndaşların hüquqlarını konstitusiya gözlə, vətəndaşların hüquqlarının pozulmasının qarşısını almaq. Qardaş, nətər yəni mənim sənədimə baxmır? Nətər yəni mənə məxsus olmayan bir şeyi götürüb mənim üstümə salırlar? Yo. Baş Gömrük İdarəsinin Müəllim, bir daha Bakı Baş Gömrük İdarəsi bəli təzyiq eləyir bura. Buradakılar da oturublar, baxırsınız. Öyle şey olmaz axı. Və bunun axırı son olacaq. Fikrinizlə, sizin düşündüyünüz, düşüncələrinizlə. Burada maraq nə ola bilər? Burada maraq, burada maraq yenə də Bir deyirəm. sahibkarın bu qədər sıxılmağından maraq nə ola bilər? Bəli, açıq aydındır. Elə Siz cavab verirsiniz. Bu günləri, bu günləri kimlər baxırlarsa, buna onun cavabı uşa var. Nətər olar ki, 2 ildir mən mübarizə edirəm. Yaxşı da qardaş, mən mübarizə edirəm, onda mənim bir neçə dənə işlərimdə mənim uduzma prosesim olmalıdır da. Axı olmayıb mənim uduzma prosesim. Hər dəfə də mən isbat eləmişəm. Hər dəfə də düzdür, sağ olsun. Hansısa bir idarələrdən, digər qurumlardan, prezident administrasiyadan səslər gəlibdi. Ədalətlilik haqqında bunların, yəni ədalətli qərar vermələrinə, yəni demək olar ki, göstərişlər veribdi. Mən də düzgün olub çıxmışam da qardaş bu nə istəyir məndən? Prinsipdir də burada. Burada məmur prinsipidir. Elmin Ramazanovu ora qoyublar ki, Ramil Aslanovla Lyon Centrindən mübarizə eləsin. Nətər olur ki, qardaş orada bir dəqiqə axtarsan tapsan köhnə korrupsionerlər var. Hamısı da işləyirlər. Allah canlarını sağ eləsin. Yaxşı edirlər, işləyirlər. Ay Elmir Ramazanov, da sən neynirsən? Sən onlardan ala bilmədiyi, onlardan qırağa qoyduğu gəlib məndən alırsan. Həmişə mənə deyirlər ki, keçən dəfə Güloğlan mənim də deyir ki, siz ittiham eləyirsiniz. Yəni ittiham eləyirəm, düz eləyirəm, ittiham eləyirəm. Bir dənə həqiqətən dövlət qurumlarından gəlsinlər, mən qapı-qapı göstərim orada nə baş Elmir verir. Ramazanov şəxs olaraq, yəni məmur olaraq sizdən nəsə tələb edibmi? Bu işlərin bu qədər problemə düşməməsi üçün. Elmir Ramazanov məndən qanunsuz hesablamalar nəticəsində, qanunsuz hesablamalar, yəni ki, özlərində 28 minə çıxan malı mənə 35 minə oxuyur. Olmaz elə şey. Yəni gömrükdən buraxılan 28 min malı 35 Bəli, bəli. Əsas Əsas nəyə odur ki, istinad edirlər? nə istinad? Vot imенно что düzgün istinad eləyə bilmirlər. Məntiqi istinad eləyə bilmirlər bunlar. Bunlar göstərə bilmirlər ki, qardaş, yəni istinadları, mən istinad demiş, kısaca doğrudan da. Mənim bu günləri gətirdiyim mallar tək mən gətirmirəm. Ramil Aslanov gətirmir bunu. Onu dərk eləmək lazımdır. Mənim kimi digərləri də bazarda var. Bunlar dediyinə görə, yəni İstintaq İdarəsi də bu günləri onları onda dəstəkləyir. Qardaş 144 min dollar mala qiymət çıxardır. Amma nəticədə bazarda bu günləri həmin malların satışı nəticəsində 62 min dollar yığa bilirsən. Siz elə düşünmürsünüz ki, bu monopoliya siyasətindən yaranan bir təzaddır. Hər bir gələn ora oturulan bir şəxs естественно gəlib oturub hansısa bir təzyiq formalarına çalışır. Amma düşünmür ki, bu xalqa xidmət edeyim. Düşünmür ki, qardaş bu sahibkardır. Bunun bir neçə dənə işçisi var. Tək mən özümdən demirəm. Digərsən, bilirsiniz necə? Bu günləri o şeyləri görən adamlar var. Amma bəziləri danışa bilir, bəziləri utanır, bəziləri qorxur, bəziləri işi var, bəziləri deyir ki, mən niyə qoşulum? Elə mən deyirəm də, kaş ki mən də elə bir savadsız olardım. Elə gedərdim, deyərdilər ki, nə qiymət verirsən ver, mən pulu verərdim, çıxıb gedərdim. Bədbəxtçilik ondadır ki, mən anlayıram burada nə deməkdir. Mən anlayıram ki, bu günləri nə baş verir. Axı buna da kimsə səs eləməlidir. Elə hər dəfə mən cənab prezidentə müraciət edirəm, oradan yəqin ki bir hansısa reaksiya olur, bunlar çəkilirlər dala, ya gəlirlər sənədlərimə düzgün baxırlar. Yəni qardaşım, axı bu belə olmaz, bu dərəcədə olmaz. Nətər yəni bu günlər dəyərin müəyyənləşdirmə üsulu da göstərir ki, ədalətli və asan yollarla. A qardaş, hanı asan ədalətli? Hələ də mən buralardayam, hələ də mən buralardayam, qardaş. Mən bilməm mən nəyi satım, nəyi götürüm, nəyi qoyum. Axı belə olmaz. Rusiyada da işim var mənim. Qardaş gedirəm, gəlirəm, işləyirəm. Qardaş nətər olur? Mən oranı qoymuşam, işləyir. Heç yaxın da getmirəm. Buradan imkan yoxdur mən çıxmağa qapıdan çölə, qardaş. Nətər olur bu? Ən əsası da odur ki, yenə də məni dinləyən yoxdur. Bir daha sizlərə də təşəkkürümü bildirirəm. Bu dəqiqə dinləyənlər də var, bu respublikada qulaq asanlar var. Hamınıza təşəkkür bildirirəm. Cənab prezident, birinci sizdən xahiş edirəm. Çox xahiş edirəm. Bu işi nəzarətinizə götürün. Tapşırıqlar verin aidiyyəti orqanlara. Mən hazıram. Hər zaman hazıram. Sənədlərimlə, sübutlarımla isbat eləyəcəm. Göstərəcəm. Göstərəcəm ki, bu günləri bu idarədə mənə qarşı təzyiq forması gedir. Çünki başqa cürə bunlar eləyə bilmirlər. Bunlar mənim adımı cinayətkar çıxartmaq istəyirlər. Qardaş, mən də deyirəm ki, axı bu 94 mini birinci sən hardan götürmüsən? İkincisi ki, sənəd mənə məxsus deyil. Sən nətər məni suçlaya bilərsən? Şirkət olaraq sizin üçün hansısa bir cəlb etmə qalır, cinayət məsuliyyəti cəlb etmə varmı? Bu günləri onlar göstərirlər ki, araşdırma nəticəsində o saxta sənədlərlə, mən buradan elə deyirəm saxta sənədlərdir. Sübut da eləyirəm ki, saxta sənədlərdir. Sübut da eləyəcəm sabahları. O sənədlərlə deyirlər ki, qardaş, biz fakt üzrə cinayət işi qaldırmışıq. Cinayət məcəllasının hansı maddəsinə? 209, 209.1. Bəli, bunlara azlıq edib düşünürlər ki, yəni mən ödəniş eləyim. Ödəniş eləməyəcəm. Buradan deyirəm ki, mən ödəniş eləyərəm bir şərtlə. Ədalətli bax burada bazar var. Bazar var, qiymət var qardaş, ticarət var. Gedək çıxılma üsulundan tətbiq eləyək qanunvericiliklə. O da gətirib o boyda göstərməyəcək. Orada 100 manat, 200 manat, 500 manat söhbəti olacaqdır. Axı bu mümkün deyil artıq bir qiymət olsun. Mümkündürsə gəlsin mənə sübut eləsin. Gəlsinlər mənə isbat eləsinlər. 500 manat fərqi bunlar necə 97 min eləyiblər? Bəs söhbət odur qardaşım, deyirəm ki, nətər ola bilər ki? Yo, yo. Şirkəti yazırlar sizin adınıza ki, sizin malınızdır. Buna görə də istintaq idarəsinə cəlb olunmalısınız. Hə, ona görə də mən istintaqa gəlməliyəm, ona görə də bunlar mənə hədə qorxular ki. Yardımına getdinizmi buna? Yox, mən Telegram vurmuşam və sözün düzü düşünürdüm ki, gedim oradan da müraciət edim Kamran müəllimə, amma sağ olsunlar, yenə deyirəm, dərhal reaksiya gəldi, dərhal zəng gəldi, SMS də gəldi mənə prokurorluqdan ki, sizi sabahları səhər saatlarında gözləyirik və mən ümid edirəm, mən sizə əmin eləyirəm ki, elə bir şey olmayacaq. Çünki onlar belə saxtakarlığa getmirlər. Çünki onlar ədalətli baxacaqlar. Onlar görəcəklər. İndi düzdür, kimsə ola bilər. Bundan öncə prosessual rəhbəri həyata keçirən prokuror ola bilər, nəyisə diqqət eləməyib. Onlar müstəntiq nəyisə mən eşitmişdim ki, keçən dəfə deyirlər ki, mənlə razılaşma olubdu. Mən təəccüb elədim ki, qardaş hansı razılaşma olub? Harda razılaşmışam mən? Nədə razılaşmışam mən? Mən razılaşaram o zaman ki, buradan işi bağlayırsan, göndərirsən ora. Gedirik ədalətli. Bazarda baxırıq ki, qardaş, bazarda məndən başqa Əli, Vəli, o birisi də satır bunu da. Qardaş, hamısı satırlar da. Oradan satış qiymətini götürürsən, oradan çıxılma eləyirsən bunun pərakəndə satışından çıxış eləyirsən avtoboyu. Ondan sonra da qardaş sıxılma üsulları var, qanun ver, qanunvericilik var, 6 dənə üsul var. Tətbiq eləyirsən və mənim ödədiyimə baxırsan. Əgər mənim ödədiyimdə hansısa bir əks gəlir göstərirsə, mən onunla razılaşıram. Amma da belə yox axı. Sən saxta sənədlərlə mənim üstümə gəlirsən. Sən əsassız sənədlərlə, yenə də deyirəm, prosessual pozuntularla və hansısa digər yollarla əldə olunmuş qanunsuz sənədlər sübut əhəmiyyət kəsb eləmir. Bunlar da deyir ki, yox, kəsb eləyir. Həmçinin sübutun biri digərini təsdiq eləmir. Ən azından mənim adım olmalıdır, düzdür? Ən azından mənim adım olmalıdır, malın kəmiyyəti, keyfiyyəti olmalıdır, malın kodu olmalıdır. Qardaş, heç biri yoxdur axı, göstərdim axı sizə. Heç biri yoxdur burada. O belə deyək də, gömrük idarəsinin göstərdiyi mallar faktiki olaraq reallıqda varmı? Sizin isə inkar etdiyiniz mallar. Bir də təkrar edeyim, başa düşmürəm. Deyirsiniz ki, 235 adam maldır, tutaq ki. Onlar yazırlar 500 mal. Hə, bəli. Həmin o artıq yazılan malın reallıqda ortada varmı? Yoxdur da, bəs ondadır da. Biz elə bir dövrdə yaşayırıq ki, şəffaf bir rejimdəyik. Kameralaşma var. Mən buradan, əgər sizin sizə ola, bax buradan deyəcəm. Sabahları prokurorluq da buna baxacaqdır. 286, 277 bəyannamə üzrə göstərilir ki, Çindən göstərilir ki, 45 addan mal bəyan olunubdur. Netto bruttosu da, yəni hələ onda da netto bruttosunda, bruttosunda fərq var. Az fərqdir, eyb yoxdur, razılaşarım onu, problem deyil. Amma nətər olur ki, 30 adda da mal 23 tondur, 45 adda da mal 23 tondur. Çəki olaraq eyni gəlir, amma say olaraq Qardaş, bəs gülməlidir Ola də bilər ki, bu. oradan göndərilən sənəd səhv edirlər. Çindən göndərilən. Qardaş, oradan heç bir sənəd gəlməyib, mən ona əminliklə deyirəm. Oradan elə belə kimsə podstavına bir şey qoyublar ki, qardaş, bu Elmir Ramazanovun bir təzyiq formasıdır. Oradan gələn sənədlər hamısı apostol olmalı, tərcümə təslim olunmalı. İndi yenə də deyirəm, onu gələcəkdə göstərər. Qardaş, heç olmasa mən işimi görüm də, mən ödənişimi eləyim, mən dövlətin büdcəsinin ödənişini eləyim, imkan verin mən axı, imkan vermirlər. İmkan vermirlər. Çatan-çatan malı saxlayırlar, çatan-çatan mala deyir ki, qanunsuz sənədləri tələb eləyirlər. Deyirlər, sən bunun burasını göstər, bunu göstər. Qardaş, niyə başqalarını da göstərmirsən? Niyə o 15 dənə gündə gətirilən konteynerlərdən sən soruşmursan? Və yenə də maraqlısı odur. Həmin o 15 dənə gündə gətirən şirkətlər burada yoxdurlar. Necə? Nə qədər müddət? 2 ildir də, düzdür. Yox, o ümumi 2 ildir. Burada Son buradan 2024-ün fevral ayından başlandı da. Yo, istintaqda yox, istintaqda istintaqda bu ilin əvvəlindən, hə. Yanvar ayından, bəli, dekabr ayında. Yox, cinayət yox, cinayət dünəndən sıravi gün deyirlər, yaxın müddətlərdə deyirlər. Hansı ki, necə? İstintaq idarəsində, Baş İstintaq İdarəsində Elmir Ramazanovun təzyiqlərinə dəstək verir. Bəli, məsələ ondan ibarətdir. Bəs mən nəyə gözləyirəm ki, natamam aparılır. Natamam, yəni ki, qardaş, sənədlər, sübutları götürülmür, qeyri-obyektivdir ki, qərarlar verilmir. Necə? Şəffaflıq yox. Şübhəsiz şəffaflıq yoxdur. Bir tərəfdir, bir tərəf. Bu malları Obyektivlik yoxdur. Gömrük idarəsinin kamera görüntülərini çıxardıb sübut olaraq qarşınıza qoyurlar ki, bu sənin mallarındır. 45 Heç nə yox. Mən nabrot göstərə bilərəm ki, 30 adlı çıxan mal orada kamera altındadır. Mən nabrot göstərirəm ki, qardaş, bir dənə baxın o otaqlara kimlər girir çıxırlar. Nəticə biz girib çıxa bilmirik. Bəs ona görə deyirəm ki, dekabr ayında jurnalistlər gətirdi, göstərdi ki, baxın, dövlət rəhbərləri baxın, bəs bax burada görürsünüz, mən burada necə açmışam. Aydındır da o. Başa düşürəm. Mən mübarizəmi dayandırmayacağam. Mən mübarizəmi sona kimi aparacağam. Mən buradan cənab prezident şəxsən sizdən kömək istəyirəm və inanıram ki, köməyimiz olacaq. İnanıram ki, siz bunu görəcəksiniz. İnanıram ki, görəcəksiniz. İnanıram ki, ədalətli qərar olacaqdır. İnanıram ki, elə məmurlar, yəni o məmurlar ki, bu günləri cənab prezident dediyi kimi vətənə xəyanətdir. Bilirsiniz necə? Vətən vətənə xəyanət edirsən. Sən imkan vermirsənsə ki, əgər birinə imkan verirsən, digərinə, значит, burada kitrəlik vardır. Yəni burada bəli, kini yanaşma var. Значит, sən kiməsə, bəli, sən elə qardaş, elə mənim sənədlərimlə sən əgər baxsan, o günə mən keçən dəfə axırıncı bir şey deyim, yadınızda mən çıxışların birində demişdim ki, Vüqar müəllimin çıxışında səhv eləmirəmsə, bir dəfə girdim Elmir Ramazanovun otağına, yığdı 15 nəfərlə mən tək, dedim problem yoxdur, cavab verəcəm hamımıza. Başladı orada ki, sən saxla, sən məhkəməyə ver, sən cinayətçi qal, sən bunu bir dəqiqənin içində 4 dənə funksiyanı yerinə yetirdi. Qardaş, prokurorun funksiyasını yerinə yetirdi, gömrük komitəsinin sədrinin yerinə yetirdi, istintaqın funksiyasını yerinə yetirdi və yenə də məhkəmə icraçılarını yerinə yetirdi ki, pulu təmin elə. Yəni Bu günləri səlahiyyətindən kənar göstərişlər verir. Tabii. Bəli, həmişə elə. Bu günləri o sübut olunur. Yo, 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 bu günləri sübut olunur. Elmin Ramazanovun o hərəkəti bu gün sübut olunur ki, o təzyiq formasından gəlib çıxmışıq bura, burada dayanmışıq qardaş. Budur, fərq budur. Ha, bir nəfər dinləmir, bir nəfər baxmır. Ha, belə olmaz. Yenə də təşəkkür edirəm sizə. Cənab prezident, xahiş edirəm bu məsələni öz kontrolünüz altına götürün. Xahiş edirəm sizdən, dəstəyinizi əsirgəməyin. Mən ümid edirəm və bilirəm, əminəm ona da, əminəm ki, bu məsələ belə qalmayacaq. Siz özünüz görəcəksiniz. Belə qalmayacaq. Kamran müəllim, sizdən xahiş edirəm. Birinci təşəkkürümü bildirirəm. Dərhal reaksiya olubdur. Kamran müəllim, xahiş edirəm bu məsələni nəzarət altına götürün. Xahiş edirəm bu məsələ ilə əlaqədar aidiyyəti struktur və bölmələrə tapşırıqlarınızı verin. Mən də sabahları sübutlarımı, bütün istinadlarımı gətirib qoyacağam ortalığa. Baxacağıq inşallah o barədə də məlumat verəcəm. Təşəkkür edirəm sizə hamınıza. Biraz emosional danışmışam ola bilər. Yəni bu günləri seyredicilər də hamısı baxırlar. Kimlər baxırlarsa, bu xalqın baxır. Mən çox üzr istəyirəm. Ola bilər emosional danışmışam. Məni üzrü sayın. Çünki bir var siz bunu görürsüz. Amma mən bunu yaşayıram. Bilirsiniz fərqli bir şeylərdir. Mən bunu həqiqətən içimdə yaşayıram. Və bu ədalətsizliyi gördükcə insanda nəinki bu emosional, bilirsiniz necə o yəni üzr istəyirəm, psixoloji bəlkə də duruma gedib çıxır ki, bu pisliyinə çıxır ki, qardaş bu qədər cüd ola bilməz axı. Mən sənə deyirəm şirkət mənim şirkətimin adı yox, mənim adım yox, sən mənə deyirsən ki, yox bu sənindir. Axı elə bir şey olmaz. Nə də Elmi Ramazanov oradan zakaz edib. Onda belə çıxır ki, Güloğlan müəllim üzr istəyirəm, Şahin müəllim sizdən üzr istəyirəm. Onda zakazatdel olmalıdır da buranın adı da zakazatdel olmalıdır. Buranın adı əməliyyat istintaq idarəsi olmamalıdır da. Və bu nədir belə? Mən inanıram ki, prokurorluq buna diqqətlə baxacaqdır, araşdıracaqdır və cavab olacaqdır. Təşəkkür edirəm sizə. Çox sağ olun, sağ olun. Sağ olun, minnətdarıq.